evimde göç sattıklar ama da gelip torpağı sürüşmesi öyle bir tarihinden evin arası 7-8 metre arasında değil. Sizden hoş ederim, bana kümeli yeriyorsun bir ona bazı çirme. 15 defa, neçe defa yerlere geçmişim. Biraz da gelmişim, gelip bakan yoktu. Kanalımıza müraciət edən Lerik rayon sakini Əzbəyim Əliyeva bildirir ki, baş vermiş torpaq sürüşməsi nəticəsində onun evi qəzalı vəziyyətə düşüb. Deyir ki, qonşuluğunda olan evlər bərpa edilsə də, onun evi ilə maraqlanan olmayıb. Əlavə edir ki, bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də, heç bir nəticəsi olmayıb və vəziyyət dəyişməz olaraq qalıb. O, kanalımız vasitəsilə ölkə rəhbərliyindən və aidiyyatı qurumlardan ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Bir sakini Ali Vazabayım, Şabagat kızı, sizden xoş edirəm. Mənə köməli edəsiz. Evimdə göç çatdaqlara mənə gəlib torpaq sürüşməsi, elə bil darıyla evin arası 7-8 metre arasında deyil. Sizden xoş edirəm, mənə köməli edəsiz, bir ona bacı kimi. 15 defa, neçə defa yerlere gitmişim, müraciət eləmişim, gəlib baxan yoxdur. Ekolojiya, fövqəliyyə, kiçinti yerinə gitmişim, məni aldadılar, gəlib baxar, gəlib baxan yoxdur. Özümdə xəstəyə Bakıya çıxmışam, evə, dariyə baxanda, hər baxanda pisəliyəm, həyəcan keçirdiyəm, həyəcanımdan etkilməyəm, evimdə çox göydə yurtlar var, ilanlar çıxır elə, qorxuludur, təhlükəlidir. Evde yaşaya bindim hasta adamla. Sizden xoş edirəm, mənə köməlik edəsin. Neçə dəfə lekcilərimle icranı görməmişəm, mavinlərin yanına getmişəm. Məni qəbul eləməyiblər. Mənə köməlik edəsiniz. Müraciətim İlham Əliyeva və Mervan xanıma xoş edirəm, mənə köməlik edəsin. Mən qadın xəyləxi, məndən bir-bir üçün ev keçiblər, arxadakı üçün ev keçiblər. An təhlükədə mənim evimdə qorxuludur, mənə köməli etməyiblər. Xoş edirəm, mənə köməli gediyasın. Mən xəstəyəm, biraz elə bir danışa bilmirəm, zobumda var elə bir, boğuluyam elə.